Qadını döydülər, qabırğalarını sındırdılar. Döyülərək xəsarət ala Gülnarə Əhmədova bir saylı şəhər xəstəxanasına yerləşdirilib, xəstəxanaya gətirilən zaman onun başı qırxılmış vəziyyətdə olub. Həkimlərdən öyrənirik ki, Gülnarə Əhmədova xəstəxanaya gətirilən zaman vəziyyəti ağır olub. O gün orta saatlarında xəstəxanaya yerləşdirilib, qadın xəstəxanaya yerləşdirilən zaman ruhsuz vəziyyətdə olub. Hazırda reanimasiyadadır. Qapalı kəllə beyin travması ilə daxil olub, döş qəfəsinin küt travması, qabırqaların çox sayılı hər iki tərəfdən sınığı və gemopnevmotoriksdan daxil olub. Hal-hazırda xəstə reanimasiya şöbəsində müalicə alınır, iki tərəfli drenaj olunubdur. Vəziyyəti stabildir, orta ağırdır. Hadisə isə Nəsimi rayonunda qeydə alınıb. 1982-ci il təvəllüdlü Gülnarə Əhmədova yaxınlıqdakı kafedən çıxan orta yaşlı tanışı kişi tərəfindən döyülüb. Həmin kişinin kimliyi isə hələ ki bəlli deyil. Faktla bağlı Nəsimi rayon polis idarəsində araşdırma aparılır. Hürü Əliyeva, Samir Göylərli, Space.